Hindistanın şərq sahillərində balıqçılar tərəfindən casus göyərçin aşkarlanıb. Göyərçinin üzərində kamera və mikroçip olub. Hadisə Bengal körfəzi sahillərində qeydə alınıb. Hindistan polisi quşun casusluq məqsədi ilə istifadə olunduğunu təsdiqləyib. Eyni zamanda göyərçinin qanadlarında naməlum dildə yazıların olması da diqqəti cəlb edib. Göyərçin və üzərində quraşdırılan bütün texniki qurğular kiber təhlükəsizlik ekspertlərinə verilib. Prokurorluq quşun üzərində yazılan naməlum mətnin araşdırılması üçün də mütəxəssislərə müraciət edəcək.